Parisi mübaliğəsiz olaraq dünyanın ən populyar turizm şəhəri adlandırmaq olar. Kim Parisdə olmayıbsa, ora getməyi arzulayır. Gedib Parisi görənlər isə ora qayıtmaq istəyirlər. Ötən il yarımda törədilən bir sıra terror hücumları turist axınını bir qədər aşağı saldı, lakin şəhər tez normal həyata döndü və bugün heç bir şey o günləri xatırlatmır. Paris Milad və Yeni ili salamlamağa hazırlaşır. Turistlər dəstə-dəstə şəhərin tanınmış turizm məkanlarına dolaşırlar. Parisə gələn qonaqlar üçün sürprizlər artıq havalimanında başlayır. İşıqlı terminal çox geniş və rahatdır. Burada müxtəlif kafe və 100-dən çox brendlərin mağazası var. Parisdə turistlərin sevdiyi məşhur yerlərdən biri orijinal binada yerləşən Georges Pompidou mərkəzidir. Pompidou mərkəzindəki müasir incəsənət muzeyində Avropada ən böyük modern və müasir incəsənət kolleksiyası təqdim edilib. Ekspozisiya 70 mindən çox əsəri əhatə edir. Fransa krallarının möhtəşəm sarayında yerləşən Louvre Müzeyi dünyanın ən böyük və ən populyar müzeyidir. Louvre-un əsas girişində şüşə konstruksiyalı məşhur piramidanın qarşısında fotosessiyadan sonra muzeyə gələnlərin əsas kütləsi onun ən məşhur eksponatlarının axtarışına başlayır. Bu, ilk növbədə dahi Leonardo da Vinci-nin Gioconda əsəridir. Əsər ətrafında həmişə ajiotaj var. Hamı yaxından baxmağa, bu obraz fonunda selfie çəkmək üçün münasib yer tapmağa çalışır. Louvre-un diqqətə layiq ikinci əsəri tablo deyil, heykəldir. Miloslu Venera eramızdan əvvəl təxminən 130-100-cü illər arasında yaradılmış qədim Yunan heykəlidir. 1820-ci ildə o vaxtlar Türkiyəyə məxsus olan Milos adasında tapılıb. Muzeyin hər bir köşəsi təsvirə gəlməz gözəl əsərlərlə bəzədilib və əlbəttə hər kəs uşaqlar və böyüklər üçün maraqlı olacaq Disneyland parkına baş çəkmək istəyir. Bu şəhərcikdə Disney-in çox filmləri ilə tanınan Yatmış Gözəl qalasına rast gəlmək olur. Müxtəlif əyləncələr, yerləncəklər və karusellər ziyarətçilərin zövqünə oxşuyur. Axşamüstü Paris səmərəli bayram işıqlandırma ilə çiçəklənir. Çoxu bu vaxt Parisin əsas küçəsi olan Yelisey çöllərinə axın edir. Burada Milad bazarları keçirilir. Kiçik taxta köşələrdə bayram bəzəmələri, aksesuarlar, şirniyyatlar, hədiyyələr, sənətkarlıq nümunələri satılır. Parisi iki yerə bölən Sena çayı boyunca içərisi turistlə dolu olan çoxlu gəzinti katerləri üzür. Gəzintinin marşrutu paytaxtın ən görməli yerlərini, parıldayan Eiffel gülləsini, Notre-Dame kilsəsini, Louvre muzeyini, Zəfər tağını və bir çox digər yerləri gəmidən seyr etməyə imkan verir.